Şatlı bana gelin, şatlı bana gelin, inşallah oğlunuz olsun. Hemşe toyda. Hemşe toyda. Neriman. Neriman. Sen geçin. Sen oraya yakında ne geçe düşüyorsun? Hatıra videosu. Arkadaşlar. Nerman neydi? Bir de gömlek askısına da. Nusret'in askısını okşiri. Deməli əziz dostlar, gördüyünüz kimi bu dəfə də səfərə çıxmışıq. Bu dəfə hədəfimiz İsmaildəki İsmailə yerləşən Nörgöldə. Və gördüyünüz belə ortamla, dostlarla Nörgölə gedirik. İnşallah başımıza nələr gələcək, nə olasa, necə yerdi, çəkəcək, həm sizə də göstərəcək, həm də özümüz görəcək. Növbəti görüşlərimizdə TikTok səhifəsini izləyərək sizə qatıla bilərsiniz. Nicareller bir göre. Düşmənin vuracaqdır. Ayrı respublika. Qatılmırlar heç nə ya. DJ. Belə şeydə qarşıda qoyarsan bir yola, bir adamı yanmır, bir adamı yanmır, bir adamı yanmır. O horizontal çəkmir də. Minnət eyləmən bir sənə gələr olsa sizə. Minnət eyləmən. Hoş gəldin. Yandı əfəndim. Yandı əfəndim. Nə idi? Deyin oxu, sən danışma. Minnət eyləmən.
de ona kafa sesince. Bir sene sonra ki seviyorum abi. Sen ne gelsin sonra? Sen bana yangın ol efendi. Ben sana rüzgar. Ben sana alışma dedim. Dedim alışma. Yansın geceler. Gülərə xanıma səs verənlər 95-55-ə bir səs üçün. Məncə fonoqramdır. Məncə özü dövdür. Mustafa Cezeli'nin sesini okşuyor. Okşuyor daha sensiz olmaz, sensiz bir anlatılmaz. Gelecek. O bile Maşap de. Sana söndürürüm. Adam Kız özöz sesinden sarfa değil. Özöz sesinden sarfa değil. Geldi. Geçin. Ben de sesin ele çıkaran mikrofon. Burada ki bütün saflara indi oxuyacaq bir şey. Özüm də içində daxil olmaqla. Əziz dostlar, bizim bir dənə də istedadlı gəncimiz çıxdı ortalığa və mən də öyrənmə oldu. Sənlə də. Nayda xanım, buyur Nayda söz səndədir. Payız gəldi var. Payız gəldi. Ən yaxşı nəyi oxuyursan, fərqi yox. Ürəyin nə istəyirsən oxu. Uşağın adı var, uşağa gedir yollar. Çox ürəyin sən oxuyanda alınmış. Ha, payız geldi biraz başta. Ha, başta görelim. Tamam, tamam. Tamam, tamam. Tamam, tamam. Sen de gittin bak yağlı yağışlar. Payız geldi, gelip oldu deniz. Bu denizin gözü yaşlı sensiz. Geler dön geler. Ey yaxşı dana. Ver bak başıldı. Ha ben oxusam yok. Mənə mikrofon ver. Başka bir dən mahnı. Buna söyləməyə mikrofon verdilər. Bu
Ya, koy ay taçarız. Sevmemiş beni meğersin. Bir defa. Şimdi o. Biraz daha cehennem olsun hayat, kurtulurum sabaha. Bu gece işte belli Manus tarafında davat. Şok. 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 Az sonra. Mitik Bard. Aa eşli sen. Bundan sonra olur Mitik Bard magazin. Mitik Bard magazin. Burada da iki mukaynamızın ağzına keşleri durum. Ben de mukaynıyam. Benzerleri atınacağız. Ben de bu da musiki şeyi. Baka sen ben burnumdan ne yapayım? Allah kafamda ben burnumdan baksa oynayız vardı. Sansın beni de ben burnuma. Ay buraya düştü düştü bana. He hom mugayni bir şey kadar. O kim idi? Aa oradan da değil mi? Benzerler olsun, ışık çıkan da yakışık çıkıyor içeri. Benzerler olsun, ha rengi. Karışık karışık yazmışam. Deməli 13 ağac, 6 işıq dirəyi, bir neçə yəsizid. Ağaca söykənmişəm, işığa göz dikirəm, itlərlə danışıram. Səni unutmaq üçün bundan yaxşı şərait. Küçənizin başında bir məsciddə var hələ. Azanı eşidəndə dilimin altında biraz zümzümə eləyirəm. Bu sirli çağırışı uşaqların dilinə tərcümə eləyirəm. Ax bu yeni yetmələr, ax bu yeni yetmələr. Məhcidin hasarında Cünel, səni sevirəm. Cünel, məni bağışla. Cünel, çox darıxmışam. Qırmızı ağ yazılar. Quşlar divardan yazı götürə bilmir axı. Alın yazılarını, bura naxal yazılar. Görəsən minarədən özümü yerə atsam, mənə günah yazılar. İstəyirəm qışqırım küçənin ortasında. Cünel, o səni sevir. Cünel, onu bağışla. Cünel, o çox darıxır. Səni görsəm qorxuram. Cünel, deyim karıxır. Qaba da... Çox isti, ürəyim də sıxılır. Eh, bu darıxmaq da ki, gedib məni boğaza. Siqaret də qutarıb, təsliyə baxmaq çəkəm. Siqaretdən də satmır küsədəki mağaza. Məndən 5-6 ağac, o tərəfdə bir nəfər bir ağaca sökənib. Işığa gözün dikib, itlər ilə danışır, dərinlə nəfəs alır. Deyəsən, o tünel də sizin küsədə qalır. Sağ ol, sağ ol. Sağ ol, təşəkkür edirəm. Növbəti duetimiz biraz başlar. Sənə getdin bax yağlı yağışlar. Payız gəldi. İsmail'e bir şey kalmadı hiç seçmeye. Sənə getdin bax yağlı yağışlar. Əzizim bu söhbət açılmır gündə. Ged oradan qələmi dəftəri gətir. İndidən deyirəm sən zəhzində. Nələri gətirmə, nələri gətir. Yağ gətir, bal gətir, unutma qəndi. Yumurta qalıbmı, bax gör indəsən. Sənin qaş qabağın yer süpürəndi. Tostoran gətirmə, cəhizindəsən. Bu işdə getdi qışlar, sənə getdin. Bax, gəldi yağışlar. Şey var, ev şovlar bir tane rap formasında şey verirsin, sonra bir konu. Kutar mıyım? Öldürdüm. Ay, kalem sevgi de yandır. Bu necə dövrü zamandır ki, işim ağır fənəmdir, məni yandırma, amandır, gözümün əşkirəmdir. Zeyim qapdalı qandır, hava qəmdən bu yamandır ki, necə əhli gəlimlər, bura qapca anıma gəmlər. Qarışıb dərd və həmlə
ona ürəyim indilər əvvəl. Gəzətlər, jurnalı, boy köprüşəyəmlər, dedə dürətlər, rəqəmlər, yazım, islamə, səmlər, eləyirlər ki, gərək aləm İslamdə, hər dövrdə, hər şəhərdə, dinar edəyəmlər satılır, məktəb edir, İslam atılır, qız olurlar, məktəbə hazır olurlar, elmdə mahir olurlar, təzirdə mahir olurlar, gedələr məktəbə, on gələr, tutarlar, şivə, vidət, oxuyum, nəhvilə, hikmət, dedələr, yazmağa, adət, ismət, bata, ism, iftət, aman Allah, ikraf, bu nə şivə, ikraf, bu nə zülmə, bərxa. Qovma. Qıza lazımdır, əgər bilmək. Qıza lazımdır, əgər bilmək. Ev işi, paltar, kişi, köhnə yumaq, yundaram, haqqdan yamamaq, səhni səranı süpürüm, kasəni qabı öpürüm, küftə, kələm dolması, mətlə olası, ət olmaşı, alovyalı aş. Bu dəxə təndirlə başı eyləməyində. Eşdi, sənə sənləndi. Bunları da bilməsə, qeyb eyləməz. Ancaq qıza ən lazımədi, bir, iki, üç məsələni bilməkdir, bilsə olur əmrə kifayət. Biri oldur ki, gəlin getdi, evdə bacarıb qaynatıya, qaynanıya çımxıra bilsin ki, ona söz deməyə etməyədi kimsə də cürə. Biri də qayrı ilə sahibi mabeyninə bir hadisəyi təfriqədir ki, orası yadımdan çıxır. Ən axırıncısı isə oldu ki... Ailə səadəti, xoşbəxtlik. Beş məhəbbə. Biz məhəbbə. Alqışlar. Çox sağ olun. Həylə razıyıq biz. Əzrə adam, əmə. Deməli, əziz dostlar, biz nahar yemək üçün bu dəfə Savalan restoranını seçmişik. Mən gəldim. Bizim uşaqlar. Uşaqlar, keçin, gəlin, gəlin. Və burada nahar eləyəcəyik. Qoy uşaqlar yerləşsinlər. Keçin, razın uşaqlar. Allah ilə nəzə rəhmət versin. Xeyir işlərə görürsün. İnşallah Allah ölənlərinizə rəhmət eləsin. Allah ölənlərinizə rəhmət eləsin. Məclisimizdə. Molla hanı molla. Keçin oturun inşallah. Keçin. Hamıya yer var, hamıya yer var. Keçin oturun, hamıya yer var. Yiyəcəm. Nərman nə kəndi çaydı? Nədir? Təcrübəliyəm. Bir an ki, axşama qədəcə olacaq. Amur təcrübəsində çıxı getirir. Mən valla... Deponu full doldurmuşam, yani ondan o yana getmirdi. Yesəydim, qayıdacaq. Mənim depo limitsizdir. Limitsiz paket götürmüşsən, neyini imindir? Bizdə limitlidir, kasıb uşaqları. Səni istəmirəm, istəmirəm daha səni görmək. Kim dedi ki, sənə geri dönmək? Bu bir şey ama... Yaxşı,
girdi. Gəlin görüm, gəlin. Yoruldunuz? Hə, dağlar qızı. Yandıra. Sizi. Ha, sən yandıra olmamacaq. Hə, deyən, qovin çəkin. Uşaqları bir dənə yandıra təşkil edin mən. Hələ çox var. Hələ 3 kilometr. Gəlin, ha, arxadakılar. Sonra subut eləmək olmur, deyir, biz dala qalmamışıq. Getdik. Sən məlumat verilmir ki, 5 kilometr ümumi yolu idi. Deməli, Çıraqqalaqdakı vəziyyət təkrarlanır. Bu Nöhürgölə demək olar ki, bir az qalmışıq və uşaqlar görürsünüz, baxın, hansı formada necə çıxırlar. Hə, gəlin, bir qisim... Biz yıxılmağımızı çəkin! Bir qisim hissə artıq çıxıb, gördüyünüz kimi yuxarıdadırlar, indi çatırıq. Qalan uşaqlar da bunlardır. Çox yorulmuşuq həqiqətən. 4 kilometr. Bax belə, qalxmaq. Mən bu niyə daşıyıram özümlə? Mən. Həsən. Peşman deyirəm, yəni şəxsən daha maraqlı olardı. Külək ilə burdan vurub o xərəkə. Çıxart bu halımızı. Niyə ilə çıxardın? Yaxşı. Yaxşısız. Dəyidi yerə, hər şey alıb. Azərbaycan günü günlə səhlənir. Hələ təzə başlayıram. Ordumuz inkişaf edir. Adımızın bizim kimi gəncəri olsa. Nə edirsin, ay qız? Yaxşısız. Haydan yığım, sağ olun. Haydan. Tamam. Sütün də var. Orada bir ayı var. Çox da soyuq rəngi. Sənin kölgəndir, bədbək. Sən ayılar bu yolun nəqə çıxı gördün. Sən özündən danışsan. Çox sağ ol, qızları xata görə. Sənə Oskar verəcəyəm. Biz aşağıda düşdük. Gəl. Və nəhayət bu Qaranöhür gölünə gəlib çatdıq. Bəli, şəkildəki kimi var. Çox gözəl mənzərəsi var. Həqiqətən çox gözəldir. Bizim uşaqlar gəlib çatırlar. Girək çimək. Çox qəşəy yerdir. Həqiqətən bu qədər əziyyətə... Əziyyətə dəyən bir yerdir. Gəlməyinizi tövsiyə edirik. Əziyyət çəkirsiniz və göldə çimmək qatı qalaqandır. Bizim uşaqlar da gəlib. Çatıblar. Nəhayət ki, gəldik çatdıq. Belə, yorulmuşsunuz? Ölmüşük. Yoruldunuz? Çox gözəl mənzərəsi var. Hələ orada yiyəcək. Məndəki kimi çıxmadı. Kimi zorba,
Deməli, uşaqlar, biz gəlib Nöhürgölün, yox, Nöhürgöl deyildi. Qara Nöhür, Nöhürgöl Qəbələdət də, hə. Və budur. Həmişə şey kimi miting. Pomidorlarımız hələ yoldadır. Pomidorlar yoldadır. Gəlirlər. Və indi biz burada yemək yedikdən sonra başlayacağıq buraları kəşf eləməyə. Yalnız miting parkda belə bir şey ola bilər. Baxıram. Azlı suya. Bunun yığı. Yarpaqları götürələr. Şəmanı. Amma yarpağa baxarsan, əllərini yuxarı. Şüşənin dağları başa dumanlı. Dərin ölmək, çoxdur gümanlı. Dərin ölmək, çoxdur gümanlı. I found the girl, beautiful and sweet. Nicar, indi düşəcəksən suya. On tərsi. Elə deyir. Buraları göl su basacaq, daşacaq göl. İndi dala. Sən çəkmə. Elə. Ağzından uzuna diqqət elə. Çıxar deyib belə qalsın, ma belə. Bu elə bir əldir la, Nicar. Nicar. Yox, elə yox ki, sudan çıxar. İndi şey arxaya ver, and bax belə. Deməli, belə. Bu da bizim Qara Nöhür gölünə yürüşümüzün son dəqiqələri. Və biz artıq yığışmışıq. Gördüyünüz kimi uşaqlar da toplaşır. Başlayırıq getməyə. Hə, bir də onu nəzərinizə çatdırım ki, siz də belə bir yerlərə, təbiət qoynuna gəldikdən sonra bax, özünüzlə gətirdiyiniz əşyaları, daha doğrusu tullantıları bu cür paketləyin və özünüzlə geri aparın. Təbiəti körləmək olmaz. Yəqin ki, mənimlə çoxunuz razılaşacaqsınız. Belə, biz gəldiyimiz yolu davam edib düşməyə çalışacaq. Dəyərli qonaqlar, Aynə sinifində Gülarə İlman qızıdır. Bugünkü verilişim... Gecəyə düşmüşük uşaqlar. Bugünkü verilişim buraxılışlar. Əsas qonağımız Samin Səfəroğludur. Samin bəy, bu 42 vəxtini mənə deyə bilərsiniz. Sizcə... Bir yaralımız var, hər şey qaydasındadır. Əminəm ki, biz torpaqları alacaq, bir yaralımız var. Gecə vaxtıdır. İtki yoxdur, tək yaralı var. İtki yoxdur. Oldu. Gəlirlər onlar. Mən zəmin qarayım. Hadisə necə oldu? Ceyhan, hadisə necə oldu? Müəllim, deməli mən yolun sağına gəldim, sonra biri qışqırır ki, sən sonrakısı varsan. Sonra çıxarkən qəribə bir hadisə baş verdi. Evet, olay tam olaraq şurada. Tam olaraq, qaqa! Qəribə içim zəhətləyə qaranlıqdır. Qaqa, nə qarşısan? Sən çək o şeydə düşürük, xəbərlərdə yatdı, arxa fonda düşürük, şəkildə yatdı şəkilləri. Qəşə gedir. Salam əleyküm. Bu tərəf, göyə vur, göyə vur. Deməli, məsələ elə oldu ki, bu insanlar qaqaş eləmə. Allah dedim eləmə. Bu qədər insanın günahı nədir? Sami müəllimdən qaqaş eləm bu məsələ var da. Uşaqlar arxada. Heç kim yoxdur. Uşaqlar, biraz da... Ay, o psikatın bir aylar gəldi, deyə olun. Yaşasın əhlin ardaran, yedirmiş gözəl insan.
Bunlara turda mən heç nə verməmişəm, əziz izləyicilər. Spirtli içki bilirsiniz ki, qadağandır. Burası orada bir də ot var idi, bilmədim nə idi. O meşədə götürdüyünüz ot, it burnu adı ilə götürdüyünüz ot nə idi lə? Qoqoz. Qardaşlara bu mahnı gəlsin. Bu mahnı gəlsin yaxşı qardaşlara. Başımın qacı qardaş. Yaxşı qardaşlara gəlsin bu mahnı. Bayaqdan telefon arxası məlumatları verirəm. Əziz dostlar, əziz izləyicilər. Bu gün 9 noyabr, həm bayraq günüdür, həm də bizim qaranohur turumuz sona çatır. Artıq başa doğru qayıdırıq. Yəqin ki, videolardan özü seyrediniz necə keçir. Elə də davam edir. Yorulmuşdular, biraz fasilələr indi yenə qoşdular. İnşallah gələn görüşlərimizdə sizinlə iştirak etmək ümidi ilə sağollaşıram sizlə. Sağ olun. Oh, my God.